Bu zəhrə sənə məndən əmanətdir, əmoğlu. Bu gül ziynəti bağı, risalətdir, əmoğlu. Ağa Rəsulullah İmam Əli əleyhissalamın əlinin içərisinə alaraq, xanım Zəhrə salamullah əleyhanın da əlini İmam Əlinin ovcuna qoyaraq, və yədu Fatimə fiyyədihi və vədaha fiyyədi Aliyin, qızı Zəhranın əli, İmam Əli əleyhissalamı qoyaraq və qalə ya Əbəl Həsən. İmam Əli əleyhissalama Peyğəmbərimiz Əbəl Həsən, Həsənin atası da künyəsi ilə çağırdılar. Hazihi vədiətullahi və vədiətü rəsulihi indək. Əmoğlu Əlizan, qızım Zəhra Allahım və mənim əmanətimdir, sənə tapşırıram. Bu İmam Əli əleyhissalam üçün bu söz, o xanım Zəhranın o qəbrə qoyduğu gecə ki, eşidibsiniz, əziz qardaşların gözəsindən də dinləyibsiniz. O ki, qəbrə qoyanda, o ki, aləmi mənanın, mənəvi halından ki, Peyğəmbər qızı Zəhranı qəbul edəndə, İmam Əlinin dilindən yazırlar ki, orada söylədi ki, Yəbnə əmmi, ya Rasulallah, əmoğlu, ya Rasulallah, məni bağışla ki, əmanəti sənə, sən mənə verdiyin kimi qaytara bilmədim. Məhz hədislərdə Peyğəmbərimizin dilindəndir ki, o can üstündə olanda buyurdu ki, ya Əbəl Həsən, İmam Əli əleyhissalama müraciət ki, hazihi vədiətullahi və vədiətü rəsulihi, bu Allah və onun rəsulunun sənə olan əmanətidir. Və orada Həzrət rövzəsində buyurur ki, məni bağışla ki, sənin əmanəti mənə verdiyin kimi sənə qaytara bilmədim. Bu zəhra sənə məndən əmanətdi əmoğlu. Bu zəhra sənə məndən əmanətdi əmoğlu. Bu gül ziynəti bağı risalətdi əmoğlu. Risalətdi əmoğlu. Bu zəhra Nən əmanətdi əmoğlu, bu gül ziynəti bağı, bu gül ziynəti bağı, bu gül risalətdi, qli risalətdi, buna bax, qli hami aləmə rəzdi, vəli Fatimə cuhər, hami aləmə rəzdi, Vəli Fatimə cuhər, cəhan misli sədəfdi, Vəli Fatimə qohər, nəziri ola bilməz, munun Məryəm Hacər, nəziri ola bilməz, munun Məryəm Hacər, bu zeytuneyi dino, dəyanətdi əmoğlu, dəyanətdi əmoğlu, bu zəhra sənə məndən, Bəh-bəh, əmanətdi əmoğlu, bu gün ziynəti, bu gün ziynəti bağı, risalətdi əmoğlu, risalətdi əmoğlu.